Azərsu Açıq Səhmdar Cəmiyyəti daha bir şəhərdə içməli su və kanalizasiya layihəsinin icrasına başlayıb. Su mənbəyi Şirvan Muğan Qrup su kəməri seçilib. Neftçala şəhərinə özü axımlı rejimdə suyun verilməsini təmin eləmək üçün Salyan şəhərinin yaxınlığında nisbətən relyef baxımından yüksəklikdə yerləşən, tutumu 7500 kub metr olan su anbardan və anbardan Neftçala şəhərinə yeni magistral su kəmərinin çəkilişinə başlanılıb. Neftçala şəhərini keyfiyyətli və dayanıqlı su ilə təmin etmək məqsədi ilə 7500 kub metr həcmli su anbarının tikintisi nəzərdə tutulmuşdur. Su anbarından Neftçala şəhərinə qədər 560 mm-lik poliətilen borularla 44 km uzunluğunda magistral su xətti çəkiləcəkdir. Hal-hazırda işlərə başlanılmışdır. Layihənin ikinci mərhələsində Neftçala şəhərinin daxili su şəbəkəsi və kanalizasiya sistemi qurulacaqdır. Magistral su xəttinin tikintisi cari ilin sonuna qədər başa çatdırılacaq və kəmər mövcud içməli su şəbəkəsində birləşdiriləcək. Qeyd edək ki, hazırda Neftçala şəhərində və rayonun bir sıra kəndlərində içməli su problemi müşahidə olunur. Son vaxtlar Kür çayında suyun azalması səbəbindən codluğun yüksəlməsi suyun keyfiyyətinə təsir göstərib və onu içməyə yararsız hala salıb. Buna görə də rayon mərkəzinin eləcə də ondan artıq kənd və qəsəbənin içməli suyu olan tələbatı maşınlarla daşınan su hesabına təmin olunur. Hazırda Azərsu Açıq Səhmdar Cəmiyyəti və Neftçala rayon icra hakimiyyəti ondan artıq su daşıyan maşınla Səlyan rayon ərazisindən keyfiyyətli su ilə həm Neftçala şəhərinin sakinlərini, həm də ətraf kənd və qəsəbələri içməli su ilə təmin edir. Bu yeni layihə magistral kəmərin tikintisi başa çatdıqdan sonra isə Neftçala şəhəri, bugün içməli sudan əziyyət çəkən kənd və qəsəbələr, eləcə də kəmərin marşrutu boyunca yerləşən kəndlərin içməli su problemi bir dəfəlik öz əlini tapacaq və burada sakinlər dayanıqlı, keyfiyyətli içməli su ilə təmin olunacaq. Qeyd edək ki, layihəyə əsasən gələcəkdə Neftçala şəhəri, eləcə də şəhər mərkəzində bitişik Bankə və Kürkənd qəsəbələrində 118 km içməli su, 116 km kanalizasiya şəbəkələri, 8.6 km kanalizasiya kollektoru və tullantı suların təmizlənə zərərsizləşdirilməsi məqsədi ilə məhsuldarlığı sutkada 4000 kub metr olan tullantı su təmizləyici qurğunun inşası planlaşdırılır. Yeni yaradılacaq infrastruktur hesabına gələcəkdə magistral su kəmərinin marşrutu boyu su veriləcək kəndlərdə daxil olmaqla bu layihədən 80 mindən çox sakin faydalanacaq.